Xarici İşlər Naziri Ceyhun Bayramovun İslam Əməkdaşlıq Təşkilatının ölkəmizdəki səfərləri ilə görüşü keçirilib. Görüşdə Ceyhun Bayramov bölgədə mövcud olan cari vəziyyət, o cümlədən münaqişədən sonra yaranan yeni reallıqlar, 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il üçtərəfli bəyanatlarının icrası ilə bağlı bir sıra məqamlar. Post-münaqişə dövrünün bərpa və quruculuq işləri, tərəfdaş dövlətlərin bu prosesdə iştiraki bölgədə yaranan yeni əməkdaşlıq imkanları barədə məlumat verib. Eyni zamanda Ermənistanın nümayiş etdirdiyi qeyri-konstruktiv mövqe diplomatik nümayəndəliklərin rəhbərlərinin diqqətinə çatdırılıb. Ermənistan beynəlxalq hüquq pozuntuları ilə bağlı beynəlxalq ictimaiyyət tərəfindən bu ölkəyə təziq göstərilməməsinin sonucunda yanlış illüziya yarattığı qeyd olunub. Bölgedə dayanıqlı sülhv sabitliyinin inkişafın təmin olunması üçün üçtərəfli bəyanatların həyata keçirilməsinin vacib olduğu bildirilib. Təşkilatın hər zaman Azərbaycanın haqq mövqeyinə birmənalı dəstək verdiyi və bu xüsusda 44 günlük vətən müharibəsi dövründə eləcə də qurumun sonuncu Nazirlər Şurasının iclasında qəbul etdiyi qətnamələrdə sərgilənən və beynəlxalq hüquqa əsaslanan mövqe məmnunluqla vurğulanıb. Azərbaycanın işğaldan azad올unan ərazilərinin bərpası və yenidən qurulması prosesində habelə bu ərazilərdəki tarixi, mədəni, dini irsin bərpasında iştirak etmək istəyini bildirən ölkələrə təşəkkür ifadə edir. İslam Əməkdaşlıq Təşkilatının Azərbaycandakı diplomatik nümayəndəlikləri işğaldan azad olunmuş ərazilərimizə səfər etmək və orada törədilən dağıntıların miqyası ilə tanış olmaq imkanlarının olduğunu qeyd ediblər. Bu ərazilərin yenidən tikilməsi və bərpası, keçmiş məcburi köçkünlərin öz evlərinə geri dönməsinin əhəmiyyəti vurğulanıb. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrinin səfərləri gələcəkdə bu formatda görüşlərin davam etdirilməsi istəyini ifadə ediblər.